Təhsil Nazirliyi ötən gün sosial mediada və xəbər saytlarında İsmailı şəhər bir saylı körpələr evi uşaq bağçasında uşağa qarşı təcavüz göstərilməsini əks etdirən görüntülərlə bağlı açıqlama yayıb. Nazirlikdən Qafqazinfo-ya daxil olan məlumatda qeyd olunur ki, uşağa qarşı təcavüz göstərən İsmailı şəhəri bir saylı körpələr evi uşaq bağçasının tərbiyəçisi Baxışova Zülfiyə Ədalət qızı ilə bağlanmış əmək müqaviləsi vəzifə səlahiyyətlərindən sui-istifadə etdiyinə, əmək müqaviləsi üzrə öhdəlikləri yerinə yetirmədiyinə, müəllimlərin etik davranış qaydalarının tələblərini pozduğuna və azyaşlı ilə kobud rəftar etdiyinə görə Əmək Məcəlləsinin 70-ci maddəsinə əsasən 14 yanvar 2022-ci il tarixindən ləğv edilib. Təhsil Nazirliyi bu cür halların baş verməsini qətiyyətlə pisləyir və bunun yol verilməz olduğunu vurğulayır.